vətən uğrunda ölənlər ölümündən doğular. Biz vətən məcnunu el, aşiqi sülh əskərik. Biz vətən naminə ölsək dirilərdən dirik. Mənim öz ulduzumu bağrına basmış inalım, dedi öndər gül bayraqdaki üç rəngdən alıb. Sən bu gül bayrağın altında məramınca yaşa, qoyma düşmən nəfəsindən ona çirşab bulaşa. Sənin öz bayrağının gölgəsi cənnətdir sənə, günəş hər gün doğar.